Salam, hər vaxtınız xeyir olsun. Bugün Azərbaycan dili qaydalar və tekstlər kitabından sizə bir mövzunu izah edəcəyəm. Qeyd edim ki, kitabımız 2021-ci ildə yenicə nəşrdən çıxmışdır. Müəllimlərin işə qəbulu, abituriyent və sertifikasiya imtahanlarına hazırlaşmaq üçün dəyərli bir vəsaitdir. Və elə isə mövzumuzun izahına başlayaq. Bugünkü mövzumuz fiilin qrammatik məna növləridir. Fiilin qrammatik məna növləri iş görənlə, yəni subyektlə, üzərində iş görən, yəni obyekt arasındakı qarşılığın münasibəti bildirir. Fiilin qrammatik məna növlərinin şəkilçiləri leksik şəkilçilərdir. Dəyərli şagirdlərimiz yadda saxlayaq ki, qrammatik məna növləri şəkilçiləri leksik şəkilçilərdir. Fiilin qrammatik məna növləri bunlardır. Məlum, məçhul, şəxsiz, qayıdış, qarşılıq, birgəlik və icbar növ. Bunları qeydlər dəftərinizə qeyd etsəniz daha yaxşı olar, daha yaxşı yadda qalar. Subyekt işi icra edəndir. Yəni, hər hansı bir işi yerinə yetirən insan, ümumiyyətlə yerinə yetirən subyekt adlanır. Subyekt hər zaman mübtəda olmur. Cümlədə subyekt vasitəli tamamlıq kimi də çıxış edə bilir. Məsələn, kitab əli tərəfinin oxundu cümləsində subyekt vasitəli tamamlıqdır. Keçək indi bir-bir növlərin izahına. Birinci başlayaq məlum növdən. Məlum növ, fiilin məlum növündə iş görən qrammatik cəhətdən məlum olur. Məsələn, əli qapını açdı, kitabı mənə verdi. Dəyərli şagirdlərimiz buradan İş və hərəkəti yerinə yetirən məlumdur. Yəni, kitabın kim tərəfindən bizə verildiyi məlumdur ki, bunu bizə, kitabı bizə əli vermişdir. Məlum növü xüsusi qrammatik şəkilçisi yoxdur. Buna görə də rahatlıqla demək olar ki, digər qrammatik məna növündə olmayan feillərin hamısı məlum növdədir. Yəni, digər qrammatik feilin məna növlərinin şəkilçiləri var və biz həmin şəkilçiləri görərək, onların hansı məna növünə aid olduğunu aydınlaşdırır və həmin şəkilçilər yoxdursa, asanlıqla deyirik ki, bu məlum növdədir. Məlum növ quruluqca sadə cəsmə mürəkkəb ola bilir. Məsələn, git işlədi, danışır, gülür və s. Məlum növ xüsusi qrammatik göstəricisinin olmaması o demək deyil ki, digər leksik şəkilçilər qəbul edə bilməz. Yəni, əziz şagirdlərimiz, məlum növün özünün xüsusi şəkilçisi yoxdur. Yəni, özünün xüsusi olaraq şəkilçisi olmur. Lakin, onun tərkibində bir neçə başqa şəkilçilər, yəni leksik şəkilçilər ola bilər. Həm adlardan, feildizlərdən, həm də feillərdən, feildizlərdən şəkilçiləri qəbul edə bilir. Yəni, leksik şəkilçiləri. Məsələn, qonağı ötürdük, o hamını güldürdü, biz vidalaşdıq və s. Digər qrammatik məna növləri xüsusi şəkilçilərə düzəldiyindən onlar heç vaxt quruluşca sadə ola bilməz. Həmin qrammatik məna növləri quruluqca yalnız cəsmə və mürəkkəb olur. Deməli, əziz şagirdlərimiz, biz buradan bildik ki, yalnız fiilin məna növlərindən məlum növ, quruluqca 3 formada olur sadə cəsmə mürəkkəb, lakin digərlərinin tərkibindən özlərinin xüsusi şəkilçiləri olduğuna görə və bu şəkilçilər də leksik olduğuna görə onlar heç bir zaman sadə ola bilməz və cəsmə mürəkkəb quruluqca 2 formada olurlar. Fiilin qrammatik məna növünü müəyyənləşdirmək üçün qrammatik məna növünün formal əlaməti fiildən düzəlmə və qrammatik məna növünün məzmununu vəhdət təşkil etməlidir. Bunlardan biri və ya heç biri olmazsa həmin fiillər məlum növdə hesab olunur. Bunu yuxarıda qeyd etdik. Qaralmaq sözü məzmun etibarilə qayıdış növə çox bənzəyir. Lakin bu növdə qayıdış növə aid olan ı üstü 4, ı üstü 4 və nur şəkilçilərinin heç biri yoxdur. Həmçinin bu söz sifətdən əmələ gəlib. Demək olar ki, bu söz qayıdış növdə hesab oluna bilməz. Dəyərli şagirdlərimiz, bugünkü mövzumuz bu qədər və məlum növ mövzusunun davamını və digər mövzuları, yəni fiilin digər növlərinə gələn mövzularımıza sizə izah edəcəyəm. Bugünlük bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.